Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məlum olduğu kimi qloballaşan dünyada hadisələrin daha çox tüğyan etdiyi bu günümüzdə, müasir günümüzdə əlbəttə ki, maarifləndirməyə çox ehtiyac var. Nədən? Çünki biz yenilənən bu dünyada, internet dünyasında, sosial şəbəkələrdə, istərsə də gündəlik həyatımızda o qədər xaotik informasiyaların və yaxud da ki, lazımsız və doğru olmayan, yanlış informasiyaların, məlumatların mövcud olduğu bir dönəmdəyik ki, ciddi maarifləndirməyə hesab edirəm ki, hətta bütün sahələrdə ciddi maarifləndirməyə çox ciddi ehtiyac var. Bu baxımdan hər zaman sözü peşəkara vermək lazımdır. Mən hesab edirəm ki, maarifləndirmə əlbəttə ki, ən vacib parametrlərdən biridir. İnsanların ən çox maarifləndirilməsinə ehtiyac olan sahələrdən biri də onların sağlamlığıdır. Çünki biz varıqsa həyat var. Yəni, hər şey insanın sağlamlığından başlayır. Beləcə, bugün bizim suallarımızı cavablandıran çox hörmətli professorun sizə, sizin sağlamlığınıza xidmət edəcək cavablarını, tövsiyələrini dinləyəcəksiniz. Professor, xoş gördük sizi. İlk öncə istərdim ki, nevrologiya sahəsi ilə bağlı belə bir suala cavab verəsiniz ki, nevroloji xəstəliklərdən sonra reabilitasiya nələri aradan qaldıra bilir? Ümumiyyətlə, reabilitasiya hansı hallarda məcburidir? Mətəl xanım, təşəkkür edirəm suala görə. Demək, biz bu suala cavab vermək üçün biz bilməliyik ki, nevroloji xəstəliklər hansı simptomlarla təzahür edir. Baş beyin zədələnmələri əsas etibarilə hərəki pozuntular, hissi pozuntular, kognitiv pozuntularla, nitq pozuntuları ilə, emosional pozuntularla təzahür edir. Onurğa beyni pozuntuları əsas etibarilə hərəki pozuntularla təzahür edir. Ona görə reabilitasiya yönəlir mövcud simptomlara, mövcud əlamətlərə. Ona görə bizim reabilitasiyanın əsas məqsədi itirilmiş funksiyaların bərpası olur. İtirilmiş hərəki funksiyaların, itirilmiş hissi funksiyaların, kognitiv funksiyaların, yəni yaddaşın, nitq pozuntularının bərpasına yönəlmiş olur. Sədqət xanım, neyroreabilitasiya anlayışını hər kəsin başa düşəcəyi tərzdə necə izah etmək olar? Dünya Səhiyyə Təşkilatının definisiyasına görə neyroreabilitasiya sinir sistemi zədələnmələri nəticəsində itirilmiş funksiyaların bərpasına yönəldilmiş tədbirlər kompleksindən ibarətdir. Qeyd etdiyim kimi, bu itirilmiş funksiyalar hərəki funksiyalar ola bilər, kognitiv funksiyalar ola bilər, psixoloji reabilitasiya mövcuddur. Neyroreabilitasiya hansı sinirlə bağlı olan xəstəliklərdən sonra mütləqdir, vacibdir? Neyroreabilitasiyanın əsas hədəfi baş beynin, onurğa beyninin və periferik sinirlərin müxtəlif mənşəli, yəni travmatik, iltihabi, infeksion, degenerativ mənşəli xəstəliklərinin yaratdığı durumların aradan qaldırılmasına yönəlmişdir. Bəs bu proses təqribən nə qədər vaxt aparır? Bu çox maraqlı bir sualdır. Nəyə görə? Çünki burada bir çox faktorlar var. Reabilitasiya müddətinə təsir edən bir çox faktorlar vardır. Bu faktorlar sırasında əlbəttə ilk yerdə mövcud xəstəliyin yaratdığı nevroloji defitsitin dərinliyidir. İkincisi, burada demək, yaş faktorudur. Reabilitasiya başlanan dövrdəki çıxış vəziyyət çox önəmlidir. Nevroloji defitsit, məsələn, insultdan sonra yaranan hemipariz, çox yüngül hemipariz, yaxud insanın bütün fiziki aktivliyini, günlük aktivliyini məhdudlaşdıran ağır dərəcəli hemipariz ola bilər. Ona görə bu faktor çox mühümdür. Ancaq reabilitasiyada zaman baxımından ilkin effektiv dövr 3-6 ay hesab olunur. 6 ay erkən reabilitasiya üçün qızıl dövrdür. O dövrdən səmərəli istifadə olunmalıdır. Yaş faktoru reabilitasiyanın nəticələrinə nə kimi təsir edir? Siz təcrübənizdə hansı qənaətə gəlmisiniz? Reabilitasiya prosesinin gedişinə, onun tamlığına təsir edən mühüm faktorlardan biri də yaş faktorudur. Belə ki, reabilitasiya prosesinin əsasında beynin neyroplastikliyi durur. Yəni, onun yenidən bərpa olunmaq qabiliyyəti durur. Məlumdur ki, gənc orqanizmdə neyroplastiklik
güclü olur. Sinir hüceyrələri arasında yeni sinapsların yaranması, yeni əlaqələrin yaranması daha effektiv olur. Ondan başqa gənc insanda həm də reabilitasiya prosesində iştirak edən əzələ aparatı daha güclü olur və motivasiya da fərqli olur, yaşlı insanlardan fərqli olaraq. Ona görə demək gənc yaşlarda reabilitasiyanın nəticəsi yaşlı insanlara nisbətən daha ümidverici və daha yaxşı ola bilir. Reabilitasiya prosesinə təsir göstərən mühüm amil həm də onun erkən başlanmasıdır. Odur ki, belə durumlarda mən hörmətli izləyicilərə erkən reabilitoloqlara, həkim fizioterapevtlərə müraciət etməyi tövsiyə edirəm. Professor, beynin özünü bərpa etməsi yaşa görə fərqlənirmi? Mən izləyicilərin diqqətinə çatdırmaq istəyirəm ki, təbiət insan orqanizminə bərpa üçün çox böyük imkanlar verib və insan beyni də bundan kənarda qalmamışdır. Belə ki, insan beyninin bərpasının əsasında neyroplastiklik prosesi durur. Bu, təbii bərpanın əsasında duran bir prosesdir. Odur ki, istənilən bir xəstəlikdən, istənilən bir travmadan sonra sinir sistemi özünü bərpa yoluna qədəm qoyur. Ancaq bizim kənardan verdiyimiz dəstək, istəyir medikamentoz dəstək olsun, istəyir fizioterapiya və reabilitasiya tədbirləri olsun, bunlar həmin təbii reabilitasiya prosesinə dəstək verərək onun həcmini artırmağa imkan verir. Beyin unikal bir strukturdur. Demək, bir tərəfdən təbiət beyinə, yaşla əlaqədar beyin hüceyrələrinin məhvinə gətirən apoptoz prosesi vermişdir. Digər tərəfdən isə ona plastiklik vermişdir bərpa üçün. Ona görə gənc yaşlarda, uşaq yaşlarda neyroplastiklik proseslərinin üstünlük təşkil etdiyi dövrdə bərpa prosesi daha sürətli, daha uğurlu olur. Yaşlı insanlarda isə hardakı artıq bu qeyd etdiyimiz təbii apoptoz prosesi üstünlük təşkil edir, beynin plastiklik imkanları azalmış olur, onda reabilitasiyanın effektivliyi nisbətən aşağı olur. Təbii ki, bugün maarifləndirmədən danışırıqsa, mənə elə gəlir ki, fizioterapiyadan da danışmalıyıq, reabilitasiyadan da danışmalıyıq və mən özüm də bilmək istərdim ki, fizioterapiya və reabilitasiya arasındakı fərqlər nədən ibarətdir? Mətanət xanım, siz çox aktual bir mövzuya toxundunuz. Mən cəmiyyətdə bu haqda olan stereotiplərə yaxından bələdəm və qeyd etmək istəyirəm ki, son 10 illik reabilitasiyanın çox sürətlə inkişafı, bütün dünyada onun tibb müəssisələrində geniş yayılması cəmiyyətdə müəyyən bir çaşqınlıq yaratmışdır. Fizioterapiya və reabilitasiya. Bugünkü gün bu sahədə bilikləri olmayan insanlara bunu anlamaq bir qədər çətindir. Reabilitasiya geniş bir məfhumdur. Mən qeyd etdim ki, reabilitasiya itirilmiş funksiyaların, məhdudlaşmış funksiyaların bərpasına yönədilmiş tədbirlər kompleksidir. Və bu işdə, bu prosesdə reabilitasiya həm fizioterapiyadan, həm kinezoterapiyadan, həm manual terapiyadan, həm iynə batırma üsullarından geniş istifadə edir. Fizioterapiya isə fiziki amillərdən istifadə etməklə müalicə üsuludur. Yəni, o, reabilitasiyanın bir hissəsini təşkil edir. Müasir reabilitasiya, mən hörmətli tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, ifliclər zamanı bu ola bilər mərkəzi tipli ifliclər, yəni baş beyinə, onurğa beyni bağlı ifliclər olsun, həm periferik sinir sistemi zədələnməsi nəticəsində yaranan ifliclər olsun, çox geniş müalicə və reabilitasiya arsenalına malikdir. Bu, bizim fizioterapiyada geniş istifadə elədiyimiz müxtəlif elektroterapiya üsullarına, kinezoterapiya üsullarından tutmuş, müasir virtual reallıq, egzoskelon kimi müxtəlif üsulları əhatə edir.
Hazırki reabilitasiyanın arsenalında həm ümumi bərpa üçün, həm əlin itirilmiş funksiyası üçün müxtəlif virtual reallıq proqramları mövcuddur. Bundan başqa robotik üsullar da ifliclərin bərpasında, müalicəsində geniş istifadə olunur. Ancaq burada biz bu işlərə seçimli yanaşmalıyıq. Göstərişləri düzgün seçməliyik. Çünki bəzi hallarda göstərişlər düzgün olmadıqda bizim reabilitasiya əvəzinə xəstəyə zərər vermək imkanlarımız da olur. Mətəhət xanım, mən elə bu çıxışımın gedişində öz tövsiyələrimi həkim kimi bir-bir qeyd edirdim. Ancaq indi bir məqama mən xüsusi diqqət yetirmək istəyirəm. Müasir dövrümüz streslər, emosional gərginlik, fiziki aktivliyin məhdudluğu ilə xarakterizə olunur. Ona görə biz sağlam olmaq üçün günlük həyat fəaliyyətimizi, həyat keyfiyyətimizi səviyyədə, yüksək səviyyədə saxlamaq üçün bizim sağlamlığımıza ziyan vura bilən, müxtəlif xəstəlikləri tətikləyə biləcək faktorların qarşısını almağa çalışmalıyıq. Bunlar nədən ibarətdir? Birincisi, əlbəttə, bu bizim günlük aktivliyimiz. Əsrlərlə hərəkətin həyat olduğu sübut olunmuşdur. Ona görə fiziki aktivlik hər gün olmalıdır. İş rejimimiz nə qədər ağır olsa da, ondan sonra gün ərzində heç olmasa 5000, 10.000 addımı biz atmalıyıq. Əgər başqa bir idman növünə imkanımız yoxdursa. Qidalanma rejimi düzgün olmalıdır. Biz bir sıra xəstəliklərin qarşısını alan omega yağlarından, antioksidantlardan, xüsusən meyvə və tərəvəzlərdən, göyərtidən geniş istifadə etməliyik. Sağlamlığın rəhni normal yuxu rejimidir. Ona görə biz yuxu rejimimizi qaydasında saxlamalıyıq. Yuxudan əvvəl mütləq biz mavi ekran deyilən zərərli alətlərdən uzaqda durmalıyıq. Yuxudan 1-2 saat əvvəl onları biz söndürməliyik. Bir şikayətimiz olarsa mütləq həkimə müraciət edək. Həkimsiz, diaqnozsuz, həkim təyinatı olmadan ya dərman maddələri, ya türkə çaralardan istifadə etməyək. Sərqə xanım, çox təşəkkür edirəm. Gerçəkdən sizin bu dəyərli fikirləriniz, mən əminəm ki, bizi izləyənlərin hər biri üçün çox vacib, lazımlı informasiyalardır. Dəyərli izləyicilərimiz, növbəti müsahibənin sonuna gəldik. Mən də sizə son zaman kəsiyində, son dəqiqələrdə öz tövsiyələrini verən dəyərli alimimizin, həkimimizin fikirlərinə qatılıram və sadəcə əlavə etmək istəyirəm ki, özünüzü çox sevin. Çünki sağlamlıq varsa, hər şey var. Professorun dəyərli tövsiyələrindən faydalanın. Salamat qalın.